Kur'an-ı Kerim'in açıq-aşkar ayəsidir. Allah Teala buyurur: "Yevme teşhedü aleyhim elsinetuhum ve eydihim ve erculuhum bima kanu." Bəli, ya'melun bir ayədə qeyd olunur. O gün, yəni məhz qiyamət günündən söhbət gedir ki, Allah buyurur, o gün onların dilləri, əlləri, ayaqları onların əleyhinə bildikləri şeylərə şahidlik edəcəklər. Yəni qiyamət səhnəsi bir səhnədir ki, dil əliyəmə naxtimu, naxtimu yəni möhürləyərik. Dil danışmaz. İnsanın əli etdiyini etiraf eləyər. İnsanın ayağı etdiyini etiraf eləyər. İllər öncə biz bir məclisdə bu ayə haqqında danışanda bir nəfər yaşı 50-dən artıq olardı. Etiraz ünvanında dedi ki, heç əldəmi, ayaqdamı danışar. Əgər əqidə möhkəm olsa, Allahın sözü qarşısında söz deyilməz. Amma indi insandır. Dedisə gərək elə əqli suallara, elə əqli cavablar olsun. Yəni, əqli suallara yazılı sən ortaya qoysun, qəbul eləməz. Əqli sualdırsa gərək əqillə ona cavab verəsən və o sakit qala. Dedim, atam yaşındasan, mən istəməzdim belə cavab verim, amma cavab verməsəm, şübhün başqalarında daha şübhiyə səbəb olar. Belə orada, başqa yerdə də oturub durub deyərsən ki, bu sualı da verdim, nə cavab verdilər, elə boş sözlər və ya cəfəngiyyat danışırlar. Bu fikir formalaşmasın deyə, mən çox sadə sualı o sualla cavab verəcəm. Amma bu şərtlə ki, mən sual verəcəm. Sualıma cavab versin, sonda əl danışar, ayaq danışar, ya danışmaz, elə özün cavab verəcəksən. İlk öncə, mənim əlim də ətdəndir, dilim də ətdəndir. Sənin dəmi əlim və dilin eynidir? İstehza təbəssümlə ki, yəni bu nə sualdır belə? Dedim, axı danışdıq, mən sual verəcəm, sualıma cavab versin, sonda sualıma cavab verəcəm. Dedim, bəli, sizdə necə, məndə də elə, mənim də dilim ətdəndir. Ayədə buyurur ki, onların dilləri, əlləri və ayaqları. Deməli, dil də, əl də, ayaq da. Hər üçü nədəndir? Ətdəndir. Deyirəm, bugün Allah bu danışmağı, nitqi, bu 100 qramlıq dilimizə verib, qiyamətdə o dildən alar, ələ verər, ayağa verər. Yəni, bu Allahın qüdrəti ilə əgər bu dildə baş veribsə, bu əldə, ayaqda da baş verə bilər, verməz. Təbii ki, İzə əradəllah li şeyin kun, fəyəkun. Allah bir şeyin olmasını istəsə, elə oğlu fikir etməsi, iradə etməsi. Çünki deməsi eyni iradəsidir. Biz bəzən bir şeyi fikirləşirik, götür-qoy eləyirik, sonra deyirik. Allahda fikirlə demədə zaman intervalı boşluğu yoxdur. Fikri deməsi, deməsi elə fikridir. Yəni, burada Allah Teala buyurur ki, onların əlləri, onların dilləri, ayaqları onların əleyhinə şahidlik edəcək. Demək, nəticə etibarilə dil, ayaq və əl bizim əleyhimizə etdiklərimizi etiraf edəcək.